bağışlayan və mehriban Allahın adı ilə. Hücr İbni Udey. Rollarda Məhəmmədəli Keşavərz, Həbib Dehqan Nəsəb, Ənuşirəvan Ərcümənd, Cəmşid Cahanzadə, Siyavuş Təhmürəz və başqaları. Qrim üzrə rəssam Məhin Nəvidi. Bəstəkar Məcid İntizami. Rejissor assistenti Kərim Əkbəri Mübarək. Səhnə tərtibatçısı Xosrov Xorşidi. Quruluşçu operator Məziyar Pərtu. Prodüser Əmir Hüseyn Şərifi. Senari müəllifi və rejissor Tacbəxş Fənai. 6-cı hissə. Bilirsən, mən dediyim kimi... Hə, onu deyirdim axı. Görəsən kimdir? Kimsən? Mənəm Səyid. Salamün əleykum. Salam əleykum. Nə olub Səyid? Buyur. Nə olub? Niyə bu qədər həyecanlısan? Ziyad. Atası bəlli olmayan Ziyad Kufəyə gəlib. Ziyad? Ziyadın burada nə işi var? Muaviyyə tərəfindən Kufə valisi təyin olunub. Bu xəbəri Dəməşqdən Kufəyə gələn şəxs mənə söyləyib. Şam əhlinin hamısı Ziyadın özünü Muaviyyəyə satmasından danışır. Süməyyənin oğlu Ziyad öz işini gördü. Belə də bilirdim. Allahın salamı olsun Əli İbni Əbu Talib və Həsən İbni Əliyə. Onların şəhadəti zamanı Ziyadın susmağından bu bəlli idi. O vaxt olduğu yerdən tərpənmədi. Fars əhalisindən xərac alıb xərclədi. Hadisələri qabaqlamayın, dostlar. Tutaq ki, bu xəbər doğrudur. Bəs hardan məlumdur ki, o öz şərtlərini Muaviyyə qəbul etdirməyib? Burada nə var ki? Muaviyyə Həsən İbni Əlinin şərtlərini qəbul eləmədisə, heç Ziyadın şərtlərini qəbul eləyər? O da növbəti Şamlıdır. Bilmirəm. Lakin mən bu məsələni ətraflı öyrənməyincə onun haqqında mühakimə yürüdə bilmərəm. Haqlısan. Keçmiş dostluqları tapdalamamaqda haqlısan. Amma Ziyad sənin kimi düşünmür. Yaxşı olar ki, onun barəsində diqqətli olasan. Əgər belə olarsa, səhv eləyən mən deyil, o olacaq. Kufə hakimi Ziyad İbn Əbu Süfyanın əmrinə əsasən Kufə şəhərində uşaq, qadın və kişilərin gecəykən gəzməsi qadağan olunur. Hər kim hakimin əmrini pozarsa cəzası ölüm olacaqdır. Kufə hakimi Ziyad İbn Əbu Süfyanın əmrinə əsasən
Kufə şəhərində uşaq, qadın və kişilərin gecəykən gəzməsi qadağan olunur. Hər kim hakimin əmrini pozarsa, cəzası ölüm olacaqdır. Kufə hakimi Ziyad İbni Əbu Süfyanın əmrinə əsasən Kufə şəhərində uşaq, qadın və kişilərin gecəykən gəzməsi qadağan olunur. Hər kim hakimin əmrini pozarsa, cəzası ölüm olacaqdır. Görəsən ölüb? Ya ölüb, ya da gecənin bu vaxtı evdə olmadığı üçün öləcək. Ölməyib nəfəs alır. Axırıncı nəfəsini alır. Hey, ay kişi, ay kişi. Sən nənəm qalx. Burada nə işin var? Nə edirsən burada? Salamün aleyküm. Yatmışdım. Keçim qaçmışdı. Bu keçi qaçmışdı deyə sən də burada yatmışdın? Hücr İbni Üdeyin dostlarındansan? Mən burada qəribəm. Kufədə dostum yoxdur. Çox maraqlıdır. Kufəli olasan, özdə dostun olmaya. Bilmirsən gecə vaxtı Kufədə gəzməyə qadağandır, hə? Mən Kufədən deyiləm. Mən Mərvan əhlindənəm. Kufə kənarındakı kənddən. Bu keçi məni dartıb buraya gətirdi. Gecə vaxtı Kufəyə gəlib getməyin qadağan olunduğunu eşitməmsən? Eşitmişəm, ona görə də küçədə gəzmirdim. Dedim, küncdə yataram, səhər tezdən də durub evə gedərəm. Yox, olmaz. Heç yerə gedə bilməyəcəksən. Bizlə saraya getməli və Ziyad özü sənin hökmünü verməlidir. Başa düşdün? Hə? Getdin. Tərpən, qalx görüm. Gəlirəm də. Gəl görüm. Yeri. Keçim, qabağımıza. keçim. Keçini də götür. Tez ol. Keçim. Gəl. Keçini də gətir. Gəl. Gəl. Gəl görüm. Gəl, Tələs. yaramaz heyvan. Boğursan axı onu. Gəl, hə. Gəl. Tərpən görüm. Axmaq Boğmada heyvan. nə olar? Hə. Gəl. Gəl. Get. Şam namazından sonra cəmaət hətta öz evlərində belə rahat gəzə bilmir. Qorxudan. Yaxşıdır. Əgər qorxu olmasa, cəmaət sarayın sütunlarını yerindən çıxarar. Buraxın məni. Keç içəri. Keç görüm. Buraxın. Hə, keç. Bura haradır axı? Bu kişinin, bu keçinin burada nə işi var? Keçəndə gördük ki, bir küncdə yatıb. Dediyinə görə keçisi qaçıb, o da onu tutmağa gəlib. Bəs evinə niyə qayıtmadın? Gediş-gəliş qadağan olduğu üçün qorxdum. Əli ibn Əbu Talib haqqında fikrin nədir? O yaxşı insan idi. Əmir əl-Möminin Muaviyə ibn Əbu Süfyan haqqında nə düşünürsən? O xəlifədir, biz ona beyyət eləmişik. Zənnimcə düz danışır. Amma əgər onu buraxsaq, sabahdan bir dəstə insan küçə-bazarda danışacaq ki, Ziyad ibn Əbu Süfyan gediş-gəlişin qadağan əmrini ləğv eləyibdi. O zaman bu şəhər mənə tabi olmayacaq. Vurun onun boynunu. O doğrudan da günahsızdır. Məyər görmürsən, nə qədər sadəlövdür? Günahsızdır. Günahsızdır. Onun qətil fərmanını ver. Aparın onu. Gəl Mən görüm, gəl. günahsızam. Getdi. Buraxın məni. Keç görüm. Mənim Tələs. günahım yoxdur. Gəl ay bədbəxt, gəl. Buraxın məni. Hə, Mən çabalama. günahsızam. Boynunu Mən bura qoy. günahsızam. Cəldo. Buraxın məni. Səsini çıxartma. Mən günahsızam. Sus. Buraxın məni, öldürməyin. Sakit ol Mən deyirəm. günahsızam. Vurnuxma. Buraxın məni. Mənim günahım yoxdur. Sakit ol. Mən günahsızam. Buraxın məni. Çabalama, sakit ol. Mənim günahım yoxdur. Sakit dur. Mən günahsızam. Sakit. Buraxın məni. Buraxın. Sakit. Xahiş edirəm. Sus. Mən günahsızam. Buraxın məni. Sakit. Buraxın. Ailəmə görə narahatam. Onlar mənim.
Namaz qılmaq əvəzinə yenə nə axtarırsan? Cəzaya layiq olan bir şəxs axtarıram. Adın nədir? Abdullah ibn Şihab. Səni tanımıram. Elə atanı da. And olsun Allaha. Dostun yerinə dostu tutacam. Fərarinin yerinə qaçmayanı, yanımda olanın yerinə olmayanı, xəstə yerinə sağlamı və qardaşın yerinə qardaşı tutacam. El eləyəcəm ki, sizin hər biriniz qardaşını görəndə desin, Səd, qaç gizlən ki, Səid öldürdülər. Ta o günə qədər ki, sakit olub, əvvəlki davranışınızı dəyişəsiniz. Bir-birinizin sirdaşı olana qədər bu belə davam eləyəcək. Mənim gəlməyimdən narahat olanlar çox keçməz ki, şad olarlar. Amma şad olanlar isə narahat olacaqlar. Və bu gündən etibarən mənim sizinlə olan münasibətim dəyişiləcək. Allahdan istəyin ki, sizin rəhbərləriniz sağ və salamat olsunlar. Çünki onlar sizin pənah yeriniz və tərbiyəçilərinizdirlər. Əgər siz salih əməl sahibi olsanız, onlar da olacaqlar. Allahdan istəyirəm ki, hamınıza yardım eləsin. Əgər sizin haqqınızda qərar vermişəmsə, tabe olun. Hətta əgər bu sizin zillət və alçalmanıza səbəb olsa belə, insanların ümumi davranışı ilə üst-üstə düşməyən hər bir kəsin əməlinə O görə hələ də gözəl boynu danışmağı vurulacaq. bacarır. Hə, hələ də gözəl danışsa da, amma heç də yaxşı sözlər demir. Agah olun ki, sizin içərinizdən bir çoxlarını öldürəcəyəm. Məsləhət görərdim ki, sizlərdən hər biri öldürəcəyim insanların siyahısına düşməməyə çalışsın. Ey əmir, sizin kəskin söhbət və hikmətinizə salam olsun. Kəskin söz və hikmət Həzrəti Davuda mənsub idi. Onu müftə xərcləmək olmaz. Sənin sözün düzdür. O düz desə də, amma sən düz demədin Ziyad. Tutaq ki, dediklərinə əməl elədin. Bu ki, İslam hökmlərinin tam əksinədir. İslam dinində kimsə kimsənin günahına cavabdeh deyil. Dostu dostun yerinə tutmağın, qaçmayanı isə fərarı yerinə tutmağın Quran qanunlarına ziddir. Yaxşı olar ki, sən sakit oturasan. Sənin aqibətini də və sənin dostlarının da aqibətini qanlı görürəm. Bizim yolumuz Allahın və Peyğəmbərin yoludur. Əli ibn Əbu Talibin yoludur ki, daim şücaət, mehribanlıq və dostluq toxum əkərdi. Məyər şücaət, mehribanlıq, dostluq yolu qanlı yoldur? Məyər elə deyil? Əli ibn Əbu Talibin bir neçə il çəkən hakimiyyəti zamanı döyüşlər gedəndə qan tökülmürdü? Biz neyniyək ki, şeytanlar tarix boyu əllərinə qılınc alaraq gözləyirlər ki, ədalət baş qaldıran kimi başını üssünlər. Bəsdir, bu cəmaatla işiniz olmasın. Cəmaat ədalət deyil, yaşamaq istəyir. Ədaləti istəməyən sənsən Ziyad. Cəmaatın yaşamaq üçün ədalətə ehtiyacı var. Sözünü Allahın adı ilə başlamayan şəxs ədaləti inkar eləməklə də sözünü bitirər. Elədir, haqlıdır. Elədir. Düz sözə nə deyəsən layiq deyil. Rədd ol, get buradan. Sana kimliyə layiq deyilsən. Rədd ol, küfələr. Biz səhid. Bu vəzifəyə layiq deyilsən. Rədd ol buradan. Layiq deyilsən. Çıx get buradan. Biz səhid. Rədd ol. Sözə nə deyəsən? Məscidin qapılarını bağlayın. Çıx get. Rədd ol küfələr. Mənim iznim olmadan heç kəs buradan çölə çıxa bilməz. Sən yox. Sən gedə bilərsən.
Sən çıx. Yox, sən qal. Çıx. Get. Sən qalırsan. Sən qalx ayağa. Sən qalx ayağa. Osman haqqında nə düşünürsən? Peyğəmbərin kürəkəni idi və 2 qızını almışdı. Bəs Muaviyə haqda? Məqampərəst, səxavətli və fərasətlidir. Mənim haqqımda nə düşünürsən? Bugün dediklərinin heç biri düz deyildi. Müxalifsən? Bəli, çünki İslama zidd danışırsan. Bu sənin fikrin deyil. Sən başqasının havasına oynayırsan. Deməli qışqırıb qum atanlardan biri sən elə özünsən. Ara qarışdıranların hər birinin bir əlini kəsin. Əgər rəhmim olmasaydı, hamınızı bir-bir öldürərdim. Çox sağ ol. Nə gətirdiniz? Ver görüm. Özünü satdı. Amma bilmirəm, canından qorxdu, yoxsa var dövlətə aldandı. Canı qorumaq vacibdir. Başqasının haqqını yeməsə, var dövlət qazanmağın nə ziyanı var? Bu gecə elə bir məhəllə tapmazsan ki, orada əli kəsilməmiş bir kişi olmasın. Kufə cavanları bir məmur görən kimi dərhal evlərinə qaçıb qorxudan gizlənirlər. Bu macəranın başlanğıcıdır. Bu onun göz dağıdır. Yenə də deyirəm, Kufəni tərk eləyək. Gedək Yəmənə, Kindi qəbiləsinə. Bu atası bəlli olmayandan xilas olaq. Biz neynəmişik? Axı, niyə biz buradan getməliyik? Siz heç nə eləməmisiniz, amma gör o nələr eləyib. O Kufəyə od vurmasa yaxşıdır. Deməli Kufəllər onun qorxusundan şəhəri boşaltmalıdırlar? Əli tərəfdarı olan mütləq. Əli tərəfdarları onun qorxusundan şəhəri boşaltsınlar? Heyhat! Bu şeytan sifət elə məhz bunun üçün gəlib. İşə başlamazdan əvvəl biz onu məqsədinə çatmağa qoymarıq. Əli tərəfdarları heç vaxt asanlıqla məğlub olmaz. Elədir, o düz deyir. Afərin. Əhsən. Salam əleykum. Salamün əleykum. Bunlar Muaviyə İbn Əbu Sufyandan Kufə hakimi olan qardaşına hədiyyələrdir. Əmrə görə şəxsən özüm hədiyyələri ona təqdim eləməliyəm. İstəyirsinizsə buyurub baxa bilərsiniz.
Bura gəlin. Kufədə əmin-amanlıqdır, Bəli, hə? əlbəttə. Bəli. Xəlifə ən çox buna görə narahat idi. Hə, buyurun, gəlin. Buyurun. Sağ olun. Buyurun. Əmir əl-Möminin Muaviyyə ibn Əbi Süfyanın elçisi gəlməyə icazə istəyir. Mənim salam və təşəkkürümü qardaşıma çatdır. Baş üstə. Bütün bunlar Muaviyyə ibn Əbi Süfyan tərəfindən qardaşına göndərilən hədiyyələrdir. Və həmçinin qardaş arvadlarına. Götürün. Nə qədər istəyirsinizsə götürün. Bütün bu hədiyyələr sizə məxsusdur. Götürün. Buna bak. Gör ne güzeldi. Yaxşıdır. Bir buna bak. Gör bu necədir? Aləmdir, güzeldir. Ay aman, bu ne qəşəngdir. Əcəb qiymətli əbadır. Əli ibn Əbu Talibin zamanında əbam yamaqlı idi və ondan fəxr edərdim. Zamanə dəyişib. Sən də dəyişmisən. Bu Ziyad əvvəlki Ziyad deyil. Nə faydası var? Hələ də şərab içmir. Günahdır. Günah. Şərab çənəni qızışdırır. Mənim çənəmin qızması üçün şəraba ehtiyac yoxdur. Öz-özünə qızır. Səni qorxusuz eləyər. Mənim qorxusuzluğum bu zəhrimara görə deyil. Eybi yox. Bir qurtum verə bilərsiz. Ancaq bir qurtum. Bax, bu əla. Gərək hamıdan uzaqda durum. Bəs ağzımın iyini neyniyəcəm? 40 ilin ibadəti havaya getdi.
qalan illərə sahib çıx. İndi qayıdıram. Səni gözləyirik. Cəldal işini tamamla. Daha bir şey qalmayıb, tamamlanır. Amma onu da deyim ki, məsciddə hasar bidət. Allahın dininə qarşı bidət baş verməyib ki. Bidət Allahın evində baş verib. Sən işinlə məşğul ol. Başını işlət, dilini saxla. Əgər körədə yanmaq istəmirsənsə, Çalış dediklərinə nəzarət eləyəsən. Pis məqsədim yox idi, bağışlayın. Hazır olan kimi onları məscidə apar. Baş üstə. Tərbiyəsiz. Dostlar, biz vəhdətimizi gücləndirməliyik. Gündən günə qanlı zorakılıqlar artır, çoxalır. Əli və Həsən İbn Əli olmayan zaman bizim pərakəndə olmağımız düşmənlərimizin arzusudur. Bizim nadanlığımız onları rahat eləyər. Allahın kitabı qarşımızdadır və bizə yol göstərir. Əlinin yolunu da unutmamalıyıq. Biz onun elədiklərindən xəbərdarıq. Dediklərini də zehnimizdə və düşüncələrimizdə diri saxlamalıyıq. Çünki bizim və gələcəkdəkilərin ona əməl eləməsi lazımdır. Bizim eləməli olduğumuz və çəkinməli olduğumuz şeylər haqqında olan elmimiz bizim bu dünya və axirət saadətimizə zəmanət verir. Buna heç bir şəkkiniz olmasın. Gecə yığıncaqlarında yaxşı olar ki, hamımız bundan sonra Əli İbni Əbu Talibin buyurduqlarını bir-birimiz üçün təkrar eləyək. Artıq hərc-mərclik dövrü sona çatmışdı. Məni sınağa çəkdilər və mən də təcrübə yığdım. Yol göstərdim və mənə yol göstərdilər. Cəmaatı idarə eləmək üçün yumuşaq davranmaq, süst olmamaq və zorakılıq olmadan qüdrət nümayişi lazımdır. Əgər bilsəm ki, kimsə mənə qarşı düşmənçilik fikrindədir, addım atmayana qədər onun qəlbi istəyi ilə heç bir işim olmayacaq. Amma əgər addım atıb dil və ya əməllə büruzə versə, ona möhlət verməyəcəm. Əli İbn Əbu Talibi unudun. O ölkəni idarə etməyi bacarmırdı. Cəmaatı tanımırdı. Əmir əl-Möminin Muaviyyəni tanımadı. Döyüş arxasınca döyüş etdi. Namaz qılmırdı. Nə intizamı var idi və nə də intizama tabi olurdu. Təqvası yox idi. Allahın Qur'anına etina etmədi. Bu biçarə ümmət üçün ürəyi yanmadı. Ədalətə arxa çevirdi və axirətini düşünmədi. Namazın vaxtı keçdi. Biz məscidə ibadət eləməyə gəlmişik. Əli İbn Əbu Talib barədə pis sözlər eşitmək yox. İndi Muaviyyə İbn Əbi Süfyanın hakimiyyəti dövrüdür. Nizam-intizam və qayda-qanun vaxtıdır. Sizin sözləriniz hətta Allaha qarşı olsa belə yenə dözərəm. Amma hökumətin əmri əmrdir. Əgər sizlərdən kimsə hökumət əmrinə qarşı çıxarsa, işini sona çatdırmamış boynunu vurduraram. Əli İbn Əbi Talib tərəfdarları bilsinlər. Artıq onların dövranı gedib, onlar bir kənara çəkilib, sakit dursalar yaxşıdır.
Bu vaxta qədər nə dedilərsə eşitdik. Əgər sakit qalıb səslərini çıxarmasalar, işimiz yoxdur. Yox, əgər sakit durmasalar, zindan, işgəncə və ölüm onları gözləyir. Namaz! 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 Məndən həyata keçirilməyəcək heç bir söz eşitməyəcək və axıra çatdırılmayan bir iş görməyəcəksiniz. Allahın və insanların huzurunda söylənən yalan, rəhbərin minbərdə dediyi yalan qədər çirkin deyil. Namazın vaxtı keçir. Namaz! Boş-boş sözlərini özünə saxla. Bura Kufə məscididir. Namaz və ibadət yeridir. Əli ibn Əbu Talibin mehrabında səcdə elədiyi yerdir. Bu məsciddə bizi qılıncla qorxudursan, ağır olsun. Əli ibn Əbu Talibə qarşı pis danışmağa son qoy. Biz Allahın dərgahında və namaz vaxtı qılınc və zindandan qorxmuruq. Namaz! Gördüyünüz bu namaz qışqıran cəmaat əslində yalnız öz mənafeləri barədə düşünürlər. Məyər mən bura mahnı oxumağa gəlmişəm? Açığını desəm, bu qarışıqlığı yaradanların başçısının kim olduğunu bilirəm. Kufəni onun üçün zindana çevirməsəm, onda mən deyiləm. Namaz! Namaza başla! Sən bura namaz qılmağa yox, bizi təhdid eləməyə gəlmisən. Sən sözlərinə Allahın adını çəkmədən başladın. Olmaya bugün namaz qılmadan məscidi tərk eləyəcəksən. Hücür, heç yaxşı eləmədin. Sənin məsəlin gecənin qaranlığında ruzi axtaran, amma canavarın tələsinə düşərək onun şikarına çevrilən heyvana bənziyir. Bura bax. Sən canavara bənzəsən də, amma agah ol ki, mən də sürünü qoruyan çobana bənziyirəm. Vay olsun o günə ki, çobanın özünü parçalayalar. Allahu Ekber, Allahu Ekber. Bıraxın məni, mən torpaq istəmirəm. Bıraxın məni, istəmirəm. Mən torpaq istəmirəm. Bıraxın məni, bıraxın. Mən torpaq istəmirəm. Bıraxın məni. Bıraxın. Mən torpaq istəmirəm. Bıraxın məni. Bıraxın. Dayanın. Deyin görüb o neyniyib? Müsəlman olmadığı halda torpaq istəyir. Mən 7 arxa dönənimdən mənə çatandan başqa heç bir şey istəmirəm. Neynədiyini bilirsən Hücr ibn Udeyk? Bu Kufə hakiminin əmridir. Hansı əmr? Pənahımızda yaşayan kafirlər ya İslamı qəbul eləməlidir, ya da qarət olunmalıdır. Bu Quranın hökmü deyil. Bunu heç kəs qəbul eləməz. Xəlifə də razı olmaz. Sənə nə? Xəlifənin məmrusan? Xəlifənin Kufədə məmuru Ziyad ibn Əbu Süfyandır. Bu hərəkətin isə qiyam deməkdir. Ziyad insanları incidir. Torpaq və əmlak bu kişiyə məxsusdur. Ya mənimlə döyüşəcəksiniz, ya da onu buraxacaqsınız. Valinin bu barədə fikrini bilmirəm. Amma işin aqibətindən qorx. Sakit ol və öz işinlə məşğul ol. Sən nə edirsən? Kufə valisinə nə deyəcəyik? Ona deyin. Hücr ibn Udey Kufədə kimsəyə zülm edilməsinə imkan verməyəcək. Həm onu, həm də pənahımızda yaşayan kafiri buraxdınız. Sizin bu barədə fikrinizi bilmirdik. Bilirdiniz.
Sadəcə qılıncından qorxdunuz. Bu boybuxunla səndən yaxşı müqəvva çıxar. O, Kindi və Həmdan qəbilələrinin rəhbəridir. Kindi və Həmdan qəbiləsinin rəhbəri olmaq Küfədə itayətsizlik etməyə əsas verir. Maraqlıdır, siz kimə qulluq edirsiniz? Mənə yoxsa ona? Mən həmin kişinin cəzalandırılmasını tələb etmişdim. O isə əlinə qılınc alıb onu buraxmağı tələb edir. Görəsən Küfədə əmrləri kim verir? Hücür, yoxsa mən? Əgər bir də belə bir səhvə yol versəz, dərhal boynunuzu vurduracam. Bildin? Bəli, əmir. Rədd ol. Get qapını aç, gör kimdir. Kimdir? Hökumət məmuru. Salamünaleyküm bacı. Əleykə salam. Hücr İbn Üdey evdədir. Xeyr. Bu Küfə valisi Ziyad İbn Əbu Süfyanın məktubudur. Yubanmadan bunu ona çatdırın. Oldu. Yaxşı, çatdıraram. Nə olub? Ziyaddan məktub gətirib, dedi hücrə çatmalıdır. Kim bilir yenə nə istəyir. Apar ver ona. Cəld ol. Səlma? Səlma, nə olub? Burada nə inirsən? Salam ata. Salam. Vali tərəfindən 2 məmur gəlmişdi. Dedilər ki, yubanmadan sənə çatmalıdır. Mənə namazdan əvvəl danışmaq üçün sarayına getməyimi tələb eləyir. Hücr İbn Üdey. Hücr İbn Üdeyyə salam olsun. Salam olsun sənə. Xoş gəlmisən Hücr. Deyəsən yeni dostların səni köhnə dostlarından ayrı salıb. Elə səni də. Döyüşməyə yoxsa danışmağa gəlmisən? Döyüşü başlayan sənsən. Mən danışmağa gəlmişəm. Əgər sən bunu istəyirsənsə, qılınc və şallağını bir kənara qoyarsansa. Gəl Hücr, gəl əyləş, biraz söhbət eləyək.
Sən mənim Əli ilə dostluq və bağlılığımı görmüşdün. Bəlkə görməmişdin. Əlbəttə. İndi həmin dostluq artıq düşmənçiliyə çevrilib. Yəqin ki, Muaviyə ilə mənim aramda olan düşmənçilikdən də xəbərdar edin. Bəli. Və indi həmin ədavət və düşmənçilik dostluğa və qardaşlığa çevrilib. Sən heç özündən soruşursan ki, bu niyə belədir? Mən səndən soruşuram. Niyə? Lap yaxşı. İndi deyərəm. Hər şeyi sənə açıqlayaram. Həmin Muaviyə heç bir çətinliyə salmadan, bütün səxavəti ilə məni özünə qardaşlığa götürdü. Halbuki Əli heç vaxt belə bir işə razı olmazdı. Əli İbni Əbu Talibə böyük Allahın salamı olsun. O səni din qardaşı elan elədi. Özünün qan qardaşı yox. Çünki Əlinin atası Əbu Talib idi. Əbu Talib isə Əbu Süfyanın gördüyü işi əsla və əsla görmədiyi üçün Əli ilə sənin qardaşlığın heç cürə mümkün deyil. Mənim bu qədər sərvətim ola-ola, Muaviyə bütün bunlara göz yumdu və heç bir halda etirazını bildirmədi. Əli ibn Əbi Talib bunu etməzdi. Muaviyə bu cür davranışı ilə səni özünə ram eləyir. Halbuki Əli cəmaata məxsus əmlakla bu işi heç vaxt görməzdi. Əlinin zamanında mən yalnız Quranın hökmü və onun qaydaları əsasında hakimlik eləyirdim. İndi isə mən azadam və bütün qərarları şəxsən mən özüm verirəm. Mən Kufə və Bəsrə hakimi olaraq həm qanun yazıram, həm də onu icra edirəm. Qur'anın hökmləri və vilayət məqamının əmrləri əsasında hökmranlıq eləmək səni təkəbbürdən, cinayətdən, zülm və günahdan uzaqlaşdırırdı. İndi isə sən Ziyad, günah və cinayət girdabında üzürsən. Əli ölüb, Muaviyə isə sağdır. Əli mütləq mənada ədalət idi. Dünya durduqca da duracaq. Amma Muaviyənin, sənin və mənim cənazələrimiz öləndən bir neçə gün sonra yer üzündə də qalmayacaq. Sözün düzü, hələ də sənin dəlicəsinə istiqamətini dəyişməyin məni təəccübləndirir. Yer? Yer dedin? Bəli, bura yerdir. Və mən anladım ki, yer üzü səmavi davranışlara hazır deyil. Səmavi davranışların yeri yalnız göy üzüdür, yer deyil. Əgər gözünü yer üzünə dikib, səmanı görmədən gəzəcəksənsə, bəli, haqlısan. Aman, qeyri-mümkün arzuların əlindən. Lap yaxşı. Sənin bu səmimi və qısa danışığına mən dözdüm. Amma sən və digər hər hansı bir kəsin mənim bu hökumət mərkəzimdə Əli ibn Əbu Talibə tərəfdar çıxaraq Muaviyəni pisləməsini xoşlamıram. Əli aşiqləri də kimsənin onun haqqında pis danışmasını xoşlamırlar. Ücür, ehtiyatlı ol. Öz əllərinlə öz qəbrini qazma. Bugün mən və sən dostuq və mən bu dostluğun davam eləməsini istəyirəm. Bizim yollarımız ayrıdır. Bizim hər birimiz tutduğumuz yolu bilirik. Mən aşkarda, sənsə gizlində.
Günün istənilən saatında görüşümə gələ bilərsən. Gəlib ehtiyaclarını söyləyə bilərsən. Hamısı yerinə yetiriləcək. Mən özüm üçün heç nə istəmirəm. Sadəcə insanların haqlarına hörmət elə. Həmin kişinin torpağını sən istədiyin üçün özünə qaytardım. Pənahımızda yaşayanları müdafiə etdiyin üçün sənə nə etməli olduğumu bilmirəm. Eşitdiyimə görə bəzən sənin, bəzənsə Ərqəb İbn Abdullahın evində toplaşır və müzakirələr aparırsınız. Bundan sonra künc bucaqda danışmaq qadağan edilir. Əgər sözünüz varsa, məscidə gəlin. Qoy keçmişdə olduğu kimi dostluğumuz davam eləsin. Dünən xəlifə Əli idisə, bugün artıq Muaviyyədir. Bizim üçün heç bir fərqi yoxdur. Bir çox vilayətlərin hakim yeri boşdur. Ya torunu dənizə atıb balıq tutacaqsan, ya da bir küncdə əyləşib sakit oturacaqsan. Əgər belə olmasa, bir şeyi unutma ki, bugün vəziyyət tamamilə başqadır. Torpaq bir çox insanları udmağa hazırdır. Görəsən elə bir şəxs var ki, udmağa hazır olmasın? Film 2012-ci ildə Salam studiyasında dubləj olunub. Dubləjin rejissoru Emin Abbasov, rejissor assistentləri Natiq Şəkərəliyev, Vüsal Məmmədov, səs rejissoru Hüseyn Həsənov, tərcümə edən Şahin Yəhyayev, inzibatçı Vaqif Aslanov, istehsalat müdiri Pərnisə Balamirzə qızı, dubləjin direktoru Emin Abbasov. Filmi dubləj etdilər Nəcibə Hüseynova, Gülnarə Zülalova, Kazım Abdullayev, Pərviz Bağırov, Pərviz Məmmədrızayev, Səməd Hətəmov, Qədir Mirzə, Rövşən Məmmədli, Vüsal Xalıqoğlu. Texniki dəstək Butafilm kino şirkəti. معلوم